Şəkidə şirkət avtomobilinə basqın edərək 20 min manat aparan şəxslər tutulub. Bu barədə Daxili İşlər Nazirliyinə məlumat verilib. Məlumata görə fevralın 3-də saat 22 radələrində Şəki şəhərinin Cəfərabad kəndi ərazisində şirkətlərdən birinə məxsus Ford markalı avtomobil VAZ-2106 markalı avtomobilə vurulub. Həmin avtomobildən düşən 3 nəfər Fordda sərnişin qismində gedən şirkət əməkdaşına xəsarət yetirərək içərisində 20 min manat olan çantanı götürüb. Daxili İşlər Nazirliyinin müvafiq qurumlarının birgə keçirdiyi əməliyyat nəticəsində hadisəni törətməkdə şübhəli bilinən şəxslər Göyçay rayon sakinləri əvvəllər məhkum olunmuş 32 yaşlı Xəyal Ömərov, 37 yaşlı İlyas Abdullayev və Nicat Bəşirov saxlanıb, faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır.